Yunanistan hərbi kontingenti, kadr potensialı Rusya silahlarına fokuslanıb, yəni o Rusya texnikasından istifadəyə örgənilmiş bir kadr potensialı var. Yenidən Avropanın, Fransanın texnikasını mənimsəmək üçün bir vaxt lazımdır. Amma Stuttgart'da ötən həftə xatırlayırsınızsa, Müdafiə Nazirinin müavini getdi, artıq müəyyən anlaşmalar var ki, bəli, təlimlər keçiriləcək, yəni NATO sisteminə keçmək. Eyni zamanda tamamilə doğru buyursun ki, bugün əgər Ermənistan Rusiya bazarından çıxaraq qərbə gedirsə, Rusiyanın hərbi sənayesini zəiflətmiş olur. İstər istəməz Rusiya hərbi sənayesi var, silah sistemi, bunu satmaq üçün bazarda Ermənistanda bir bazar idi. Və illər ərzində Ermənistana verilən silahlar elə-belə verilməmişdi. Bunlar hamısı müəyyən bir sənət... Bir soxalda pulsuz verilir. Xeyr, mən pulsuz deməzdim. Bilirsiniz necədir? Onlar sənətləşdirilir. Dövlət borcu kimi aformit olur. İlk baxışda pulsuz verilir. Amma sənətləşəndə dövlət borcu kimi aformit olur. Bəli, bugün Ermənistan ümumilikdə Rusiyadan uzaqlaşmaq istəyir. Və qərbin də, daha doğrusu Paşiyanı hakimiyyətə getirən qüvvələr Ermənistanı Rusiyanın təsir dairəsindən çıxartmaq istəyir. Bu həm iqtisadi sahədədir, həm siyasi sahədədir və kompleks şəkildə bugün Ermənistan üzərində anti-Rusiya fəaliyyət gedir. Açıq şəkildə Paşinyan da öz komandasını yığıb bu barədə təlimat verir. Təbiidir ki, buna da Rusiya bir yenə qalmayacaq. Çünki Ermənistan dövlətini yaradan Rusiya olubdur. Rusiya özü yimi verməniləri yedizdiribdir. Belə olan təqdirə bu xəyanəti Rusiya bağışlamayacaq. Əlbəttə, Lavrovun açıqlamasına gələndə Qafqazda olmuşuq. Təbii ki, bu diplomatik tərzdədir. Amma o biraz da tərcümə, biraz sadələşmiş şəkildə demək imkanı olsaydı, hətta açıq şəkildə deyərdi ki, Ermənistan mənimdir. Tam. Amma bu dəqiqə onun olan Ermənistan. Amma burada bir məqam var. Gəlin, baxaq. Ermənistan nə qədər strateji əhəmiyyət daşıyır Rusiya üçün? Mən deyəsə bilirəm ki, Ermənistan Rusiya üçün elə strateji əhəmiyyət daşımır. Rusiya üçün Azərbaycan strateji əhəmiyyət daşıyır. Çünki Avropa ilə Rusiyanın əlaqəsi kəsildiyinə görə, Rusiyanın cənub cinahı Azərbaycan üzərindən İrana, İrandan Afrikanın cənub bölgəsinə, Azərbaycan üzərindən Zəngəzur dəhlizi ilə Türkiyə və Afrikanın şimal coğrafiyasına çıxmaq üçün Rusiya Azərbaycana ehtiyacı var. İstənilən halda, belə baxaq da, Rusiyanın Ermənistanın bir sərhədi yoxdur. İndiyə qədər Rusiya Ermənistanı ən çox Türkiyə fokusa qarşı istifadə edirdi. Bugün Türkiyə ilə Rusiya arasında dostluq münasibəti və inkişaf deyilir. Sadəcə bu da prinsip məsələsi var. Amma burada siyasi, hər bir psixoloji məqamlar var. Prinsip məsələsi var. Burada bir nüans var. Burada bunun da Rusiyadan başqa bizim üçün də təhlükəli var. Əgər bugün başda Birləşmiş Ştatları olmaqla Qərb koalisiyası Ermənistanda oturarsa, Ermənistan üzərindən Azərbaycana təzdiq olunur ki, Rusiyaya münasibətini korlasın. Eyni zamanda Birləşmiş Ştatlar və Qərb koalisiyası Ermənistan üzərindən İranın daxili işinə müdaxilə eləmək üçün bir ora poligon düşərgədir. Ona görə də Ermənistan Cənubi Qafqazda stabilliyi pozacaq bir dövlətdir. Bugün Gürcüstan üzərindən Ermənistanın silah yetməsi də dolayısıyla olaraq Gürcüstanın özünə də təhlükə yaradır. Niyə görə? Cənubi Qafqazda xaos yaranarsa bunun təsiri dolayısıyla Gürcüstana dəyəcək.